Rusiyadan Azərbaycanla bağlı son bir dəqiqə məlumatını diqqətinizə çatdırırıq. Gündəm xəbərin efirində 26 aprel tarixidir. Məlumatımız isə belədir. Qeyd edirik ki, Gündəm xəbər Müsavat.com-a istinadən xəbər verir ki, Rusiya Dövlət Duması Müdafiə Komitəsinin sədrinin birinci müavini Aleksey Jravlyov Azərbaycanın Ukrayna ilə bağlı mümkün üçtərəfli danışıqlar üçün uyğun platforma olduğunu bildirib. O, bu barədə Gazeta Ruya açıqlamasında danışıb. Deputatın sözlərinə görə Azərbaycan belə görüşlər üçün layiqli məkan sayıla bilər. Lakin hazırda əsas məsələ görüşün keçirilmə yeri deyil, onun konkret məqsədidir. Jravlyov qeyd edib ki, tərəflər arasında müzakirə olunacaq real sənədlər və razılaşmalar mövcud deyil. O, həmçinin əlavə edib ki, Ukrayna ilə Rusiya arasında mövqelər kəskin şəkildə fərqlənir və diplomatlar hələlik ortaq məxrəcə gələ bilmirlər. Qeyd edək ki, aprelin 25-də Ukrayna prezidenti Vladimir Zelenski Azərbaycana səfərində Rusiya və Amerika ilə danışıqlara hazır olduğunu bəyan edib və bundan bir gün əvvəl Ukrayna Xarici İşlər Nazirliyinin nümayəndəsi Georgi Tixi Amerika nümayəndə heyətinin Kiyevə səfərə hazır olması ilə bağlı siqnallar aldıqlarını açıqlayıb və yaxın ayları məhz atəşkəs üçün imkan pəncərəsi olaraq adlandırıb. Eyni zamanda The New York Times nəşri Amerika prezidentinin xüsusi nümayəndəsi və iş adamı Steven Witkoff və ilə Jared Kushnerin Moskvaya mühüm səfəri barədə məlumat da yayıb və Kremlin sözçüsü Dmitri Peskov isə belə təmasların tələb olunduğunu bildirib.